Nərgiz, hər vaxtınız xeyr olsun. Bu idman studiyasına gəldiyiniz üçün və müsahibəyə razılıq verdiyiniz üçün təşəkkür edirəm sizə. Həm təşəkkür edirəm. Nərgiz, qadınların əsas yığılma komandasında çıxış edirsiniz. Mövqeyiniz də sağ qonaq müdafiəçidir. Həmçində mərkəz müdafiəçi mövqeyində də çıxış etmisiniz. Məntiq artıq nəçi müddətəki milli də çıxış edirsiniz? Futbola 2003-dən başladığımdan 1 il sonra artıq milli komandalara yavaş-yavaş çağrılmağa başladım. 17-19 Bu por zamana kimi şükürəllə yavaş yavaş irəli irəli gəldim illə də. 19-20 il oldu artıq. Hal-hazırda ölkədə qadın futboluna maraq necədir? 19-20 ildir artıq bu işdə işte təcrübəniz var. Son illərdə məsələn necədir? Qızlar gəlirmi futbola, oynamaq istəyirlərmi, futbolçu karyerası qurmaq istəyirlərmi? Artıq son illərdə yəni bayaq irəlləşmə var bildiyimə görə. Çünki mən çoxdur burada qalmıram, Türkiyədə yaşadığım üçün. Əvvəl 17-18 yaşında maraq başlayırdı, amma indi daha az yaşlardan gəlmələri daha sevindirici haldır. Ümumiyyətlə ölkədəki ə, qadınların idmana olan marağı, iştirakı nəzər yetirdidə bir ə, çox ciddi əslində gender bərabərsizliyi var. Bir çox idman növlərində hələ də milləşdirilmiş idmançılar, ə, qadın idmançılar bizi beynəlxalq yarışlarda təmsil edirlər. Bu təkcə futbolda deyil, digər idman növlərində, güreşdə də var, judoda da var. Biz necə edə bilərik ki, qadınları idmana, xüsusən də elə futbola mövzusu futboldu. Futbola gətirə bilərik. Məncə hər bir ə, xanımın, qadının, qızın içində bir ə, idmançı ruhu var. Amma bəzi ailələr mentalitet olaraq bəlkə də ondan icazə vermirlər. Yəni, "Yox, sən çıxa bilmərsən." Millətlər, yəni məsəl üçün Güləş olsun. Biraz daha kobud. Futbola baxanda daha kobud biraz ə, idmandır. Məndə mentalitetdən dolayı qadınlarımız çox da belə atılmır idmana. Siz Trabzonsporda çıxış edirsiniz, Türkiyədən gəlmisiniz. Ümumiyyətlə hal-hazırda düşərgədə qızlar arasında belə deyək, əhval-ruhiyyə necədir? Növbəti yarışlara necə hazırlaşırsınız? Bir danışın bizə bir o mühiti, o əhval-ruhiyyəni. Millidə hər zboru, yəni ə, çox özləntilə gözləyirik. Çünki biz də bir-birimizi ya yəni, bayaqdı görmürük, aylarla görmürük. Düzdür, bəzi qızlarımız Türkiyədə oynayır. Arada bir həftələr keçir, görüşürük, yoldaşlıq oyunu falan olur. Həm də çempionat. Amma bura gəldiyimizdə hamımız bir və artıq neçillərdir bir yerdə oynadığımız üçün daha da istəyəli oluruq. Yen yəni, qabağımıza məqsəd qoysunlar. Həm çətin oyunlarımız olsun, amma biz bilirik ki, son dəqiqəyə qədər çıxıb vuruşacağıq. Kişlərdən ibarət əsas yığıma komandanın son 2 oyununda biz gördük ki, ilk vurulan qollardan sonra çox ciddi bir ruh düşkünlüyü yaşadılar. Elə növbəti qolları da məs buna görə buraxdılar. Qadın millimizdə məsələn bu necədir vəziyyət? O gol vurulandan sonra istər-istəməz ruh düşkünlüyü olur və orada ə, kənarda duran ya da ə, stadion içində oynayan. Yəni bizlər bir-birimizə dəstək olmasaq biz özümüzü toparlaya bilmərik. Ona görə də bizdə elə də böyük problemlər yoxdur bununla. Yəni biz həmen özümüzə gəlməyə çalışırıq ən ən qısa müddətdə millinin son oyunlarını nəzər yetirdiydə dünya çempionatını seçmə mərhələsi oyunları ə, yəni qeyd edək son dəfə Bosniya-Herseqovina ilə evdə oynanmışsınız, hesab 1-1 hesabı ilə yekunlaşıb. Maltaya qarşı oyunda Maltanı 2-0 hesabında məğlub etmisiniz. Danimarkaya isə məğlub olmuşusunuz. Danimarka qrupda mənim belə başa düşürəm ən ciddi rəqibdir, ən çətin rəqibdir. Hazırda qrupda da 7 xalına 4-cü pillədə qərarlaşmısınız. Ammetə bu seçmə mərhələ oyunlarını necə dəyərləndirirsiniz? Bu bizim üçün çox gözəl bir təcrübə idi. Danimarka'yla ilk oyunumuz e, yakışık gelmedi Ama ikinci oyunumuz e, 2-0 uduzmağımıza rağmen çok güzel bir oyun nümayiş ettirdi. Tabii ki ama diyeceği ki hesap tabloda yani uduzmusuz falan ama biz özümüz için bir tecrübe kazandı. Danimarka böyle şoka düştü. Böyle değil. Hı hı. Yani bizim de oyunu izleyenler o görer ki yani bizim de momentlerimiz oldu. Yani biz de atabilirdik. sadə təyarlandıra bilmədi o momentləri. Sonra Malta ilə oyun çox gözəl keçdi, çox rahat keçdi. Bosniya ilə ağır deməyincəm, o da normal bir oyundu. Bir şey ki Bosniya bizlə bir-bir oynadıqdan sonra tən taraqlı qeyd elədi hətta onu. Aha. Stadion içində. Ayə <laughs> ilə bir şey də baş verir. Amma biz bu oyunları görə-görə ta 2019-dan biz də yaxşı günlərimiz də oldu, pis günlərimiz də oldu, amma bizim üçün bayaq təcrübə oldu. E, siyasət müəllimin bir sözü var. Əvvəllər rəqibə görə biz hazırlanırdıq, amma indi elə bir səviyyəyə gəlmişik ki, rəqib bizə görə hazırlanır. Yəni biz artıq baxmırıq rəqib necə, yəni nəcə oynayır, necə oynayır. Biz artıq öz sistemimizlə oynayırıq, öz oyunumuzu nümayiş etdiririk. Yəni artıq müəyyən bir belə də sistem qurulub. Bilirsiniz, artıq hansı taktikayla çıxış eləyəcəksiniz. Bəli. Və məşqlərinizi də o üzrə qurursunuz. Hər zaman aha yani artıq 3 ildən çoxdur. 4-cü ilə gedəcək. Eyni səviyyədə, yəni davam edəcək. Yəni bir stabillik var hal-hazırda yığma komandada mən belə başa düşdüm. Artıq 3 ildir var. Bizim qadın yığma komandamızın ciddi uğurları nələrdi, hansılar olub? Çox uzaqlara getmək istəmirəm. Elə son oyunlardan yığdığımız 7 xaldan danışa bilərəm ki. Yəni belə bir şey o, xatırladığım qədər olmayıb, yəni Azərbaycan milli komandasında. Və tarixə düşən 7 xaldı. Amma biz məsələn aşağı belə də yaş qruplarına nəzər yetirdiydə 17 yaşlılar, 19 yaşlılar, onların amma daha böyük hesablı məğlubiyyətlərinə şahid oluruq. Təbii ki, bizdə də belə bir şey olur. Mən uşaqkənddə belə bir şeylə qarşılaşmışam. Onlar da zamanla təcrübə yığıb özlərini toparlayacaqlar mütləq. Çünki indiki zamanda qızlar qızlar artıq futbola sadəcə futbolu sevdiği üçün deyil. Artıq milli komandaya gəldikdən sonra daha çox istəyirli və daha çox üzarlarında işləyirlər. Iş Kişi yığıma komandamızla müqayisədə çox maraqlıdır ki, bizim e, millidə çıxış ediyən xanımlarımızın böyük əksəriyyəti hələ legioner həyatı yaşayır. İstə Rusiyada, e, elə, Rusiya da kapitanımız Rusiya da çıxış edir. Mirzaleva Nigar. Aha. E, Krasnodarda. A, kapitan Krasnodarda oynayır. E, və digər xanımların çoxusu isə Türkiyə liqasında çıxış edirlər. Siz özünüz Trabzonsporda e, oynayıırsınız. E, Mənim də maraqlıdır. Bax, Türkiyə, Rusiya, onların qadın futboluna nəzər yetirdiyində hansı üstünlüklər var ki, biz onu ə, qadın futbolumuzda istifadə edə bilərik. Mətlə orada ki vəziyyəti bir bizə danışın. Qərar çıxıb işdə. Işte, oğlanların qadın komandası mütləq olmalıdır. Hı -hı. Və Türklər də yavaş-yavaş eyni şeyi eləyir. Akademiyalar baxımından, stadionlar baxımından, yəni həm də ki belə baxanda liqanır gətirirlər. Yəni bu artıq böyük bir şeydir. Hı -hı. Rusiyada daha çox çətindir. Rusiyan liqası Türkiyədən də üstündür. Yəni Hı -hı. mən elə düşünürəm. Çünki orada Zenit, CSKA, Lokomotiv, yəni və bayaq da bu e, bunlar neçə illərdir oynayır. Türklər yeni-yeni başladı e, oğlan komandaların qız komandasını yaratma, amma Rusiyada daha uzun müddətdir belədir. Hı -hı. Son deyəsən Zenit oldu onlarda çempion, çempion. Bu çox qürurlu bir haldır ki, bizim oyuncumuz Amilin oyunçusu orada indi hal-hazırda çıxış edir. Arzum odur ki, Azərbaycanda da baya artsın çempionatın səviyyəsi və inşallah bizə də artıq Azərbaycanda biz gedib hər hansı bir ölkədə liqaner həyatı yaşamırıq, gələ Azərbaycanda oynayaq. Nəyə görə Bizim xanımlar hələ də Avropada oynamırlar. Bunun səbəbi nədir? Skautlara görədirmi? Yaxşı menecer məlazındırmı onlara? Nə lazımdır? Yox, menecerlərlə problemimiz yoxdur, açıqcası. Sadə yenə də özümdən bir şey deyəcəm ki, dil bariyeri var Hı -hı. mənim özümdə. Yəni tamam rus dili, ə, türk dilini bilirəm, amma ingilis dili olmadığı üçün biraz sıxıntı olur. Hı -hı. Yəni ingilis dilini biraz bilənlər mənəcə həmin çıxıb gənər. Yani bazı kızlarımız da İngilizce'ni yakışabilir. Ama belki özlerini hazır hissedemirler yani çıkıp gitmek için. Ona göre derler ki Türkiye Ligi'nde devam edilir. Teklifler var mı ümumiyyatla Avropada? Yani, Size ve komanda yoldaşlarınıza? komanda değil. yoldaşlarımıza eşitliğime göre olup. Hı -hı. Ama hala ki değerlendirmemiş. Yani değerlendirmediler. Hansı ligalardan mesela, hansı komandalardan olup? Dəqiq deyə bilmərəm. Çünki ya yani, aylar öncə eşitdim bu söhbəti. Mhm. <coughs> Çempionatlar başlamadan əvvəl. Ümidə çox maraqlıdır ki, qadınlar belə futbola ə, gələrkən kişi futbolunu izləyərək belə deyim onlarda maraq yaranır. Hal-hazırda da məsələn öz müşahidəmdən qeyd etdim ki, elə stadionda da görmüşəm ki, qadın futbol, futbolunu izləməyə belə daha çox kişi azərkeşlər gəlir. Əhəmiyyətli olan olan odur ki, gəlsinlər. Çünki ə, Türkiyədə də belə şeylər yaşanır. Yəni İnanılmaz dəstə mən oynadığım klublardan birində gördüm Hakkari'də. Hıh. -hı. Keçənin məsəl üçün oynadığım bir klub idi. Orda bütün şəhər gəlir. Yəni, futbolunu qadın futbolunu izləməyə. Yəni mən şokda idim. Yəni şəhər çox böyük bir şəhər deyil, əhalisi çox böyük deyil. Amma eşləndə ki, Hakkari qadın futbolun bazar günü məsəl üçün Hı -hı. oyunu var. Bütün şəhər ordadır. İnanılmaz bir atmosferi var biz öz liqamızı necə inkişaf elətdirə bilərik? Qadın futbolu, qadın liqasının inkişafı lazımdırmı? Bu bizə nə verəcək? Bu bizə nə verəcək? Oyunçular verəcək. 17 komandamız üçün, 19 komandamız üçün, A milli üçün. Yəni çünki 17 -yə düşdünsə məsəl üçün, sən artıq sən yeni hədəfin 19-dur. 19-dan sonra A milliyə düşmə. Biz Ömrümüzün sonuna kim oynamayacak ki? Hı hı. Yani bizim de bir sonumuz var bir ilden, iki ilden sonra özümden daha şere. Ama bunun için bir sebep de olmalıdır. Məsələn, qadın nə üçün futbolçu olmaq istəsin? Bu ona nə verəcəyi? Məsələn, biz Avropada var elə idmançılar ki, onlar çox yaxşı gəlir, qazanırlar, çox yaxşı bonuslar əldə edirlər. Məsələn, Almaniya liqasında demək olar. Düzdür, yenə də kişi futbolçularla müqayisədə maaşlar ümumiyyətlə heç müqayisəyə dəyməz. Çox böyük bir fərqlər var. Hətta <laughs> ulduz futbolçuların belə kişi futbolçularla müqayisədə maaşları azdır. Yəni nə də motivasiya oluna bilərlər qızlar ki, aha, mən futbolçu olsam bunu qazanacağam, bunu əldə edəcəyəm, çox yaxşı bir karyeram olacaq. Mən Trabzon'da oynayıram. Çox şükür maaşım da yaxşıdır. Zaten pul vermirsən, yəni akademiyədə qalırsan, e, bəzi klubların akademiyası olmadığı üçün ev tuturlar, evdə qalırsan. Yəni heç bir şey e, pul qazdırmırsan, sadəcə pul alırsan. Bəs sizin Trabzonspor'a keçidiniz necə oldu? Trabzonspor'a keçidim keçən il son anda oldu. Yəni transferə çox az zaman qalmışdı bağlanmasına. Məşq yoldaşım A millidə qapçımız mm -hmm. Göknur. Dedi ki, biz sənə rastırırlar. Mm -hmm. Trabzonspor. Nömrə verim. Təbi dedim, ver. Görə nə olar. <laughs> Sağ olsunlar, onlar da menecerinə əlaqə saxlayıb danışdılar. E, milli komandan zboruq tərəfindən sonra bu təlim məşq bitəndən sonra ondan sonra birbaşa sərazonu uçdu. Mhm. Na çox da gözəl qarşıladılar, sağ olsunlar. Neçə müddətə təhorra çıxış edirsiniz? Sentyabrdan. Aha. Bir deyilir. sezon. Rəqis təşəkkür edirəm sizə. Tə... Şikillərinizi bölüşdüyünüz üçün və studiyamıza gəldiyiniz üçün sizə də milliyədə uğurlar arzu edirəm. Çox sağ olun, mən də təşəkkür edirəm dəvətiniz üçün.